Ona yarasa adam deyirlər. Çünki onun gözləri görməsə də yollarda asanlıqla hərəkət edə bilir. Hər şeyin fərqinə varır, insanlarla çox rahat ünsiyyət qurur. Videomuzun qəhrəmanı Daniel Kişdir və onunla daha yaxından tanış olaq. Daniel hələ körpə ikən görmə funksiyasını itirir və bir yaşlı bu uşağın çətin anları bundan sonra başlayır. Ən azından ailəsi belə düşünürdü. Ancaq Kiş exlokasiya adlanan üsul vasitəsilə həyatı tutulmağa başlayır. Exlokasiya əşyalardan əks olunan səs dalğalarının və radio dalğalarının kömək ilə onların yerinin, forma və ölçülərinin təyin edilməsi üsuludur. Adətən heyvanlarda, xüsusən də yarasalarda bu xüsusiyyət işlər vəziyyətdə olur. Daniel də exlokasiyadan istifadə edərək ətrafı necə deyərlər görməyə başladı. O, klik deyə səs çıxararaq əşyaların yerini təyin edirdi. Bu bacarığını inkişaf etdirən Daniel sərbəst gəzir, hətta velosiped də sürməyə başlayır. Kiş bu üsula Flash Sonar adı verir və dünyanın bir çox ölkəsində görmə əngəlli insanlara təlimlər keçərək onları öyrətməyə çalışır. O artıq dünya üzrə 500-ə yaxın uşağa bu üsulu öyrədib. Daniel Kiş inkişaf psixologiyası və xüsusi təhsil üzrə magistr dərəcəsində sahibdir. Ancaq Daniel Kiş sərbəst gəlsə də əlindəki əsanı heç vaxt yerə qoymur. Dediyinə görə exlokasiya uzaqdakı əşyaları tanımağa imkan verir, əsa isə yaxındakılara.